Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva İsmaillıda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzinin Dost Evi filialının açılışında iştirak edib. Dost Evi bir mərtəbəli olmaqla iki blokdan ibarətdir. Filialda 10 istiqamət üzrə 6 emalatxana, dulusçuluq, bədii oyma, misgərlik və zərgərlik, dərzilik və kəlağayı, xalçaçılıq, toxuma və bədii tikmə, un məmulatları emalatxanaları fəaliyyət göstərəcək. Sərgi və satış mərkəzində benefisiyarların hazırladığı əl işlərinin nümayişi və satışı həyata keçiriləcək. Hazırda Dost Evində Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzinin benefisiyarları tərəfindən dulusçuluq, bədii oyma, xalçaçılıq, toxuma və tikmə, dərzilik, təsvir incəsənət, floristika, bağçılıq və landşaft dizayn istiqamətləri üzrə hazırlanmış əl işlərindən ibarət sərgi təşkil olunub. Sərgidə 150-yə dək əl işi təqdim edilir. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Dost evindəki emalatxanalarla tanış olub. Dost evi bölgədə müvafiq peşə hazırlığı kursları üçün təlim bazası rolu oynamaqla yanaşı, özünü məşğulluq layihələrinin icrasına da dəstək olacaq. Burada 50 nəfəri məşğulluğu təmin ediləcək. Benefisiyarlar, təlimçilər və digər işçilər, əlilliyi olan şəxslər və digər həssas qruplar arasından seçiləcək. Qeyd olunub ki, filialda 50-80 nəfər benefisiyar üçün 6 ay 2 il müddətində təlimlər, kurslar təşkil olunacaq və sonda onlara sertifikatlar veriləcək. Əlilliyi olan şəxslər inklüziv kafe sahəsində işə cəlb edilərək İctimai İAŞ xidmətləri təşkil olunacaq. Burada qonaqlara ekoloji təmiz məhsullardan hazırlanan və milli kulinariya nümunələri olan keyfiyyətli qidalar, un məmulatları təqdim ediləcək. Filialın biomarket sahəsində ekoloji təmiz kənd təsərrüfatı məhsulları satılacaq. Dost evi Muğanlı, İsmaili yolu ilə hərəkət edən insanlar, xüsusən qonaqlar üçün gözəl asudə vaxt istirahət və keyfiyyətli xidmətlər məkanı olacaq.